Çoxlu sual gəlir. Bu aparatdan Sədərəkdə var, Temuda var. Siz niyə bu qiymətə verirsiniz? Dostlar, bu sadə bir vibrator masajör deyil. Bunu diqqətinizə çatdırın. Bax, bu aparatın üstündə gördüyünüz 360 sinir nöqtəsi var ki, bu ayaq altında, ayaqlarınızı bu aparatın üstünə qoyan kimi ayaq altında olan 100 sinir nöqtəsinə təsir etməyə başlayır. Və bu da o deməkdir ki, qaraciyər, mədə-bağırsaq sistemi, bəylər üzərində oturmaqla prostat, bel yırtığı, şəkər xəstələrində qan qatılığının aradan qaldırmağa kömək eləyir. Və Səhiyyə Nazirliyi tərəfindən rəsmi sertifikatlı sağlamlaşdırıcı bir cihazdır, sadə bir masajör deyil. İynə batırma, iqloterapiyanın ən müasir formasıdır. Və hal-hazırda aparat Ramazan ayı boyunca xüsusi endirimdədir. Əldə etmək üçün səhifədəki nömrə ilə əlaqə saxlaya bilərsiniz.